Qarabağ'da gelmenin barışından sonra bizim elimizde danılmaz əsas olacak ki, Ruslar deyir ki, çok sağ olun, siz bize kömək elədiniz. Bu ağır mərhələni keçməyə kömək elədiniz. Biz erməni xalqı ilə barışmışız. Bu sözleri Kanal 13'a müsahibəsində politolog Zərdüş Təzadə bildirib. Artık size lazım değil onların təhlükəsində təminat verir. Bu təhlükəsində təminat verir Azərbaycanın polisi, təhlükəsiz xidməti, hökuməti və oradakı artık Azərbaycanla barışmış erməni icmasının aqsaqqalları, baş bilənləri. Ermənistan, ermənilər Qarabağda bizim vətəndaşlardır, bizdən barışırlar, bizdən qorxmurlar. Amma indi erməni qadın sosial şəbəkələrə yazır. Qarabağda hara gedirsən, Azərbaycan bayrağını görürsən. Mən qorxuram, bizim uşağımızın gələcəyi nə olacaq? Aman, aman, bir türkler arasında. Xəstədir də, qorxur bizə. Xəstəni ixlas eləmək üçün. Onun başını kəsmirlər ki, ona deyirlər ki, bacın, qardaşım, yanılırsa mən sənin düşmənin deyiləm. Bu bizim torpağıdır. Sən burada yaşayırsan, sakinsən burada, vətəndaşsan, sən hüququ tanıyırlar. Sənə də toxunmayacaq, döyməyəcək, qovmayacaq. Zərdüş Təzadənin fikrincə Qarabağ probleminin həlli sülhməramlıların getməsi üçün Ermənistan Respublikası ilə və Qarabağdakı ermənilərlə barışmaq lazımdır. Bu barış potensialını işə sal, ondan sonra olsun, sıx əlini edin ki, çoxsun. Bir demək, qonaqlıq aç, kebab çək, araq ver, yesinlər, belə ki, Rus xalqının, Rus əskərinin sağına çoxsun, bizə kömək edin ki, ermənilərlə barışdır. Budur siyaset, ağlı siyaset budur. Yoxsa bizim sosial şeyde yazan kimi ermeni söylüyor, Rus'u söylüyor. Ne için söylüyorsun? Söyleyenle müharibə olduğu, müharibəni olmak için biz Azərbaycan Rusya'yla çok sıkı əmək daşı vermişti. Bunu hiç kez imtina edemiyor.